Novruzlu kəndi onun bəzi igid oğulları və dəyərli insanları haqda bir könül payı. Ağdam təpə dırnaq igidlər yurdu. Novruzlu da sınmaz, qoludur məncə. Yaşları azsa da kağızlar üstə. Döyüşdə qədimdir, uludur məncə. Burada tərpətsən hansı bucağı, tarixdən söz açan məqamı vardır. Kimsə tapmasa pay dosta verməyə, ən azı bir ağız muğamı vardır. Novruzlu Ağdama söz payı verib, onun İskəndər tək balası olub. Bu kənd ətrafında hasar qurmağa igid oğullardan qalası olub. Bu kənd illərini yüz bağlayıb, üst-üstə qalayıb əsrə çevirib, qılıncla yazılan yurt tarixini şeirə, dastana, nəsrə çevirib. Bu kəndin qapısı qonaqsız olmaz, hər vaxt tüstü çıxan bacası olum. Təhqir götürməyən dəliqanlısı, qanları yatıran qocası olub. Xalqın yaddaşında qalar, yaşayar, pisliyin gözünü oyan kişilər. Eləydi Hacı bəy, igid Azad bəy, bu kəndin ilk daşın qoyan kişilər. Kürəyin söykəyib sarı qulağa, arxadan o namərd hay bizi vurdu. Əsədullah bəy tək kənd igidləri, kəsib o itlərin qulağın qırdı. Novruzlu elə tək igid yetirmir, onda var elmin də öz fədaisi. Olub içimizdə incə ruhlular, şeir fədaisi, söz fədaisi. O Səlim Əzimov, Zeynal Məmmədov seviblər ölkəmin hər uşağını, qaranlıq dünyadan çıxarmaq üçün salıblar yoluna elm ışığını. Ölkə var bir dənə alimi yoxdur, heç mən də bilmirəm bu nə deməkdir. Novruzlu balası Rafiq Əliyev, dünyaca ünlümüz akademikdir. Əli Əmirlisi insan sərrafı, ruhuyla bəzənir səhnələrimiz. Qılıncla, tüfənglə boylanır oradan hər igid babamız, nurlu nənəmiz. Alim Allah verdi Doluxanovu, bəzəyir ölkəni öz zəkasıyla. Cahangir Məmmədov ünlü jurnalist, dayaqdı yurduna söz zəkasıyla. Nə vaxt vərəqləsən sənlaməsini, haqqında danışan nağılları var. Nə vaxt dara düşsə ana torpağı, ona qurban gedən oğulları var. Yaman çətin imiş döyüşdən yazmaq. Bilirik qalibi döyüş tanıdır. Qələbə nə qədər şirin olsa da, onun o al rəngi igid qanıdır. Gedir igidlərim ölümün üstə, düşmənin kəc baxan gözünü oyur. Öpüb and içdiyi bayraq yolunda, hər şeydən qiymətli özünü qoyur. Ananın oğulu nə qədər igid, vuruşdu vətənin oğlu oldu. Gözəllik yuvası canım Qarabağ, neçə şəhidimin nağılı oldu. Torpaq da anadır sevgisi bizdə, kimsə ağrısına qeydsiz qalmır. Azadlıq gözəldir, hava su kimi, amma nə yazıq ki, şəhidsiz olmur. Müstəqilliyimizin gözün tökənlər saldı üstümüzə bəlalarını. Qəhrəman elədi bu yurt sevgisi, Ağdamın Novruzlu balalarını. Vətən üçün qucaqlayıb ölümün boynun, gözümdən axan yaşlı şəhidlər. Bir vaxt əllərimiz toxunan çiyin, indi öpdüyümüz daşdı şəhidlər. Natiq var Əhmədov milli qəhrəman, düşməni yandıran o duydu vallah.
Azadlıq gəlmir ki, ölümsüz, qansız, şəhidlik zövqün ilk o duydu vallah. Ərəstun, Habil, Zülfüqar, Rizvan balamız qorxmadı düşmənə göz dağı çəkdi. Qabil, Cavad, Səfər, Ruslan nərlərim qırıb bu torpağa yağlar əkdi. Hüseyin, İskəndər, Rizvan Mədətov adların tarixə qanı ilə yazdı. Əzimə, Teymura, Mərd Ziyəddinə desəm qəhrəmansınız razı qalmazdı. Cabir, Cavid, Azər, İslam, qazilər bilib düşmən başın necə əzilər. Bir qaşıq qanından qorxmaz igidlər. Anladıblar tarix necə yazılar. Udub göz yaşını şəhid anası, yanağının qanı qəlbinə axıb. Yarını itirən gör neçə qızın nişan barmağına dərd üzüş taxıb. Musası, Davudu o etibarı toy tutub haylara əyib qəddini. Allah saxlayıbdı qanadı altda Mehdi Namik, Vəliyəddin, Qaməddini. Məzahir, Mail, Sabir, Pənah da vardır. Tomu Yaməddin də yaddan çıxmazdır. Arazlar, Ziyəddin, Zəfər, Marif də belə qazilərdən tarixdə azdır. Düşmənə dəyəndə dəmir yumruq, Xocalım gözünün yaşını sildi. Çəkildi Qarabağ üstündən duman, xan kəndlilərimin üzləri güldü. Yaməddin Rahim Novruzlu üçün nələri çəkdirdi, nələr yazıldı. Baxdıqca hər dəfə bu kadrlara üzüm gülümsədi, qəlbim açıldı. Mənsə narazıyam özümdən, işimi çox yaxşı görə bilmədim. Qadasın aldığım qazilər vardır, unutdum adlarım verə bilmədim. Məni əhv etsələr o əzizlərim, bilin xoş qəlbdəki ucalıqdandır. Mənim biabırçı unutqanlığım ayrı şeydən deyil, qocalıqdandır. Mənə bu əsəri yazdırdı Cavid, qazidir, çıxmadım onun sözündən. Şəhid baş daşlarını yuyur göz yaşım, bütün qazilərin öpüm gözündən. Gördüyünüz haqqında söz açdığım yer, Ağdamım, Novruzlum mənim üçün candır. Bilirəm xalqımın böyük anası, o taylı, bu taylı Azərbaycandır. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.